Bu görüntülər hansısa otodan deyil. Türk xəli müğənnisi Mustafa Cəzəlinin konsertindəndir. Onun iyunun 15-də Bakıda keçirdiyi konsert proqramında karantin qaydaları kobud şəkildə pozulub. Görüntülərdə konsertdə tamaşaçı qismində qatılan insanlar arasında nəyin ki məsafə, heç ağızlarında tibbi maska da yoxdur. Həmçinin sözü gedən gecədə qonaqlar səhnəyə qalxaraq heç bir ara məsafəsi gözləmədən sənətçi ilə səmimi şəkil çəkdirməkdən də çəkinməyiblər. Görünütləri Mustafa Cəcəli də öz Instagram hesabında paylaşıb. Görünür qardaş ölkənin müğənnisi Azərbaycan arasında ümumi karantin rejimini ləğv edilmiş kimi başa düşüb. Lakin istənilən halda təşkilatçılar ona bu barədə məlumat verməli idilər. Nazirlər kabineti yanında operativ qərargahın qoyduğu qaydaların heçə sayıldığı görüntülər restoranın Instagram səhifəsində də nümayiş etdirilərək paylaşılıb. Sosial şəbəkə istifadəçiləri karantin rejimini pozan restoranı sərt tənqid ediblər. Onlar belə konsert proqramlarının bu yaş obyektində ilk deyil, hər həftə sonu təşkil edildiyini bildiriblər. Ölkədə yoluxma sayının azalması və aktiv vaksinasiyanın aparıldığı bir dövrdə belə hallara yol vermək ən azı məsuliyyətsizlikdir. Və məhz bu məsuliyyətsizlik insanların sağlamlığını təhlükə altına qoyur. Qeyd edək ki, ölkədə vətəndaş məsuliyyəti və peyvəndlənmə prosesinin sürətli aparılması nəticəsində gündəlik yoluxma sayı 100-dən aşağı düşüb. İndi də ki, Azərbaycanda 2 milyon 546 mindən çox insan peyvənd edilib və bu proses davam etməkdədir. İndiki halda isə sağlamlığımızı bir konsertə qurban vermək və dünyaya hakim kəsən bu bəladan canımızı tezliklə qurtarmaq arasında seçim etməliyik. Bu isə öz əlimizdədir.